Müharibəyə yol verməmək üçün biz əraziləri qaytarmalıydıq. Ən azı 5 rayonu. Əslində isə gərək qeyd şərtsiz 7 rayonu geri qaytaraydıq. Bunu Litvaya səfəri zamanı Şuşa barədə danışan Ermənistanın baş naziri Nikol Paşinyan deyib. Paşinyan onda qeyd edib ki, Şuşa ermənilərin nəzarəti altında olarkən heç bir yaşayış binası tikilməyib. Politoloqlar isə hesab edir ki, baş nazirin bu açıqlaması Ermənistanın daxili siyasətinə hesablanıb. Ermənistanda indi gərilmiş əsəbləri 44 günlük vətən müharibəsində kapitulyasiya ilə barışmalı olan Ermənistanın məğlubiyyətçi əhval ruhiyyəsini Paşinyan öz aləmində bərpa etməyə çalışır və eyni zamanda son günlərdə çox aktivləşən müxalifətin qarşısını almağa çalışır. Çünki Ermənistanın sabiq prezidentləri Serj Sarkisyan və Robert Koçaryan, hansı ki bunlar cinayətkarlar, terrorçudurlar və bu adamlar Ermənistanın indiki vəziyyətində olmasını bilavasitə məsuliyyət daşıyan şəxslərdir. Paşinyan həmən bu şəxslərin bəyanatlarını və Ermənistan müxalifətinin aktivləşmək vədlərini nəzərə alaraq belə bir bəyanatdan çıxılıb. Orada köhnə bir cinayətkar Qarabağ klanı vardı. Sarkisyanın da Kösaryanın da daxil olduğu. Bu cinayətkar klan 30 il ərzində ölkənin bütün resurslarını, maddi resurslarını əlində saxlamışdı. Bu klan indi hakimiyyəti itirib bununla barışmaq istəmir. Onlar çox qəribə gəlir ki, Paşinyan necə oldu ki, müharibədə ucuzmağına baxmayaraq ondan sonra yenidən seçilib. Paşinyan da açıq şəkildə çıxış edir. Deyir ki, yəni sizin pulunuz yox idi. Çünki fərqli layihələrə, fərqli məsələlərə onlar pul xərcləyiblər. Diasporadan alıblar, borc alıblar, kredit alıblar, xərcləyiblər.